Əlbəttə suala baxaq. Tərsini iş görüləndə insanlara qabiliyyətlərinə uyğun iş təqdim olunmayanda işlənən frazeoloji birləşməni seçin. Hansı obraz əsərdə həmin frazeoloji birləşmədəki hər iki heyvan növünə toxunur? Burada elə əsas məsələ bu frazeoloji birləşmənin e, qarşılığını tapmaqdır. Yəni bu şərhdəki e, ifadə üçün hansı frazeoloji birləşmə istifadə edilir? Tərsində iş görəndə insanlara qabiliyyətlərinə uyğun iş tapşırılmayan da, heç eşitməsəniz belə məzmunundan da görmək olar. İtin qabağını at. E, Üzr istəyirəm. İtin qabağını ot, atın qabağını ət qoymaq. Bu frazeoloji birləşmədir. Yəni it ət yeyir, at ot yeyir. İtin qabağını ot, atın qabağını ət qoymaq o deməkdir ki, hər ikisinə bacarmadığı, öhtəsindən gələ bilməyəcəyi və ya da layiq olmadığı bir şey verilir. Yəni frazeoloji birləşməmiz budur. İndi hansı obraz həm əs bizə verilən əsərdə həm itə toxunur, həm atə toxunur? Kəndli, kəndli e heç bir heyvana toxunmur. Bu getdi. Çaqqal. Çaqqalın da yəni yanında it, at yox idi. Bu da getdi. Şirvə türküdəki çaqqaldan söhbət gedir. Əqrəb. Əqrəb bilən bağaya toxunur, o da it və atə toxunmur. Santiago isə o da balıqçı idi, onun yanında at, it yox idi. Yəni bunlara toxunmur. Ə, bəs Qurban Ərbəyə toxunurmu? Ata toxunduğu dəqiqdir. Çünki özü atla gəlmişdi. Hətta Naçarlıq üçün ata da sürür o vaşı-başa sürətlə də sürür. Hətta. Bəs içə toxunurmu? Əsərdə yadınızda çıq Qurban Ərbəyə qonaq gələrkən, yəni pristavın arvadının ad gününə gələrkən həyətdəki o xanımın içini sığallayır. Yəni sığallayırsa, deməli ona toxunur. Düzgün cavab olur C variantı.